Çətin durumda olsa da ilkin tapdı komanda yollaşını. Qalandin qapı qarşısına ötürməsi. Qasmani və gol! Mükəmməl gol! Mükəmməl gol imza atırım Foka Qasmani və ilk goludur. Topaz Premier Ligasında Botsvanalı futbolçunun ilk Botsvanalı gol. Baxın, bu artıq orta fazlasıdır. Bir toxunuş, yenə bir toxunuş. Növbəti tək toxunuşun qalan denən və dördüncü ardıcıl tək toxunuşda Foka Qasmani. Qasmani idi amma.